Naxçıvan istiqamətində silahlar işə düşdü. Ordumuz əməliyyatlara başlaya bilər. Ermənistan silahlı qüvvələri aprelin 1-i saat 22:00-dan 22:20-yədək Dəvəli rayonunun Arazdəyən, Qarakilsə rayonunun Saybalı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad və Şahbuz rayonunun Biçənək yaşayış məntəqələri istiqamətlərindəki mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan əvvəl isə rəsmi İrəvanın söz gedən istiqamətə qoşun hərbi texnika yığması barədə görüntülər yayılıb. Mövzunu qlobal infaza şərh edən hərbi ekspert Ramil Məmmədli deyib ki, diqqət çəkən məqam Ermənistan ordusunun əvvəllər olduğu kimi Qazax, Tovuz, Kəlbəcər, Zəngilan, Qubadlı, Laçın istiqamətindən deyil, həm də Naxçıvan istiqamətində təxribatlar törətməsidir. Bildiyimiz kimi, bu cür hallar Avropa İttifaqının müşahidə missiyasının nümayəndələrinin gözü qarşısında baş verir. Çünki onlar müşahidə missiyasını Ermənistan ərazisində həyata keçirirlər. Erməni təxribatlarına Avropa İttifaqı, ABŞ, Fransa tərəfindən mövqe nümayiş etdirilmir. Belə olan təqdirdə isə vəziyyət getdikcə gərginləşir və son nəticədə geniş miqyaslı olmasa da ciddi lokal toqquşmalar ola bilər. Məmmədlinin sözlərinə görə Azərbaycan ordusu sərhəd boyu bölgədə öz mövqelərini daha da gücləndirəcək. Ordumuz Ermənistan silahlı qüvvələrinin fəaliyyətini nəzarətdə saxlayır, tədbirləri gücləndirir. Əsas məqamlardan biri odur ki, Azərbaycan Müdafiə Nazirliyi artıq bir neçə gün əvvəl sərhəd bölgəsində Ermənistan ordusunun yer dəyişmə etdiyini açıqlayıb. Qüvvələrinin sayının artırılmasına dair açıqlama verib. Baş verən hadisələrə görə isə rəsmi İrəvanın məsuliyyət daşıyacağı qeyd edilib. Bu baxımdan Azərbaycan tərəfinin adekvat addımlar atma ehtimalı şübhəsizdir. Ermənistan ordusunun atəş mövqelərinin məhv edilməsi istiqamətində əməliyyatlar keçirilə bilər.